Dəyərli müştərilər, xoş gördük hər birinizi bir daha. Yeni bir mənzillə çəkilişə gəlmişik. Xırdalan şəhəri və 199 Gəncəyə gedən metro avtobusun düz yaxınlığında. Bu binada ümumi sahəsi 85 kvadratlı kupçalı, 2 otaqdan 3 otağa düzəlmə tam əşyalı, münasib qiymətə sizə bir mənzil çəkib təqdim eləyirəm. Daxil olaq mənzilimizə. Hörmətli müştərilərimiz, daxil olduq mənzilimizə. Mənzilimiz sənəddə 2 otaqdır, 3 otağa perdelkadır. Deməli, mənzilimizə qonaq otağından sizə çəkib təqdim edilən binanın haqqında məlumat da verim. Bu binanın yeraltı qarajı var, içəridə Sigma lifti var, 24 saat mühafizəsi. Yəni tam etibarlı bir binadır. Kupçamız əldə, dövlət ipotekasına tam yararlıdır. Burada mənzilimizin qonaq otağı görülən əşyalardan bir yerdə satılır. Gəl bəri əziz qardaşım, bu mənzilin çox geniş eyvan sahəsi var. Gəl bəri və mətbəxindən gözəl geniş mətbəximiz. Burada da mətbəx mebelimiz hamısı yığılıb və mətbəx stolu. Deməli, gəl əziz qardaşım, gəl eyvan hissəsinə. Eyvan hissəsi maşallah bir meydançadır. Geniş eyvan hissəsi. Bax, qabağını bina kəsmir, gün düşməsi, havalanması super. Hörmətli müştərilərimiz. Bax, gün çıxanda birbaşa mənzilə gün vurmasıdır, havalanması da super. Geniş eyvan hissəsidir. Burada şkafı əlavə mənzil sahibi yığıb, bankaları, mürəbbələri yığmaq üçün ayrıca belə bir qəşəng şkaf yığdırıbdır. Deməli, gir yaşa bir mənzildir. İndi çatışmayan bəzi əşyalar var, onlar da alsanız gir yaşa bir mənzilimizdir. Və qapılar ağ qapılardır. Mərtəbə 8, 16-nın 8-i ideal. Uşaq otağı, Allah hər bir evi uşaqlı qaralı eləsin. Gözəl bir uşaq otağımız var. Hamam sanzelini çək əziz qardaşım. Burada mənzilimizin hamam sanzeli və də hörmətli müştərilərimiz, əsas yataq otağımız. Burada da geniş əsas yataq otağımız var. Yataq dəsti, mebel hamısı var. Gəl bəri əziz qardaşım. 84 kvadrat dövlət ipotekasına yararlı, qiymət 125 min manat. Real müştərisənsə endirim eləyəcəm sizə yerində. Bugünlük bu qədər. Sağ olun, var olun. Və istənilən vaxtı baxmaq olar, hörmətli müştərilər. Bu mənzilə istənilən vaxtı baxmaq olar. Sağ olun, var olun.